bahar ki yine payız geldi kanallar ki soldu mehmetim yar bahar ki yüreğim pıçıldayı dudaklar kimi, dudaklar kimi külek diye belə əsir sən külək niyəyimi kəsir sən külək Gəldim, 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 ay bala mən deyirəm ki, bura həyat evidir valla, buradan bura gedincə qışlarım qırılır maşallah, gəlin görək Ay xoş gəlmişsiniz. Maşallah qapını elə o saat açdınız. Xoş gəlmişsiniz. Gözəl sənətkarlar. Həmişə siz gəlin. Ay əleykümə salam. Əleykümə salam. Salam. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Keçin. Buyurun əyləşin. Gözəl gözəl mahnılarınızı, musiqilərinizi ifa edin. Sonra görək növbəti qonağımız kimlər olacaq? Diqqətiniz bizdə olsun əziz tamaşaçılar. Evimin qonaqları bu günləri çox fərqli olacaq inşallah. Vaxtınız xeyir olsun. Xoş gördük hamınızı. Allah hər birinizin qapısından, evindən musiqi səsin əskik eləməsin. Həmişə üzünüzdə təbəssüm və ürəyinizdə sevinc olsun inşallah. Həmişə oynayaq, deyək, gülək, sevinək, şənlənək bugün. Müğənni qonağımız kimdi bugün? Diqqətiniz bizdə olsun. Ya Allah! Gözəl sənətkarımız! Əleykümə salam, xoş gəlmişsiniz. Nə tərsiniz? Bir-birindən dəyərli sənətkarlar gəlib bu günün. Maşallah. Respublikamızın xalq artisti Zabit Nəbizadə. Təşəkkür eləyirəm. Və özünüz təqdim edin, zəhmət olmasa. Gözəl tarzəmimiz Altay Niftəliyev. Aha. Və həmçinin onun həmkarı Araz Ağaverdiyev. Araz Ağaverdiyev. Kamança ustası. Kamança. Maşallah. Hərəsi sənətkarlığın yanında artıq Büxtələşmiş sənətkarlardılar bunlar. Xoş gəlmişsiniz. Çox sağ olun. Büxtələşmiş deyəndə maşallah elə sözlərin demiş sənətçilərdir. Sözlərin demiş və möhürlərini də vurmuşlar artıq. Qadı oyalara, xoş gəlmişsən, keç. Gedək, həmişə siz gələsiniz. Siz olan yerdə muğam olur. Salam mələkim. Ay, Zaharcan, xoş görmüşsün. Nə tərsiniz? Maşallah, maşallah. Sizin çalığını eşitdim. Abşeron kətlərinin toyları yadıma düşdü. Allah sizləri var eləsin. Amin, amin. Buyurun, əyləşin. İlham məlim, sağ olun. Hər birinizi bir daha xoş gördük. Nə gözəldir sizi görmək. Bugün biz sizin evinizin qonağı yox və evinizin qonağı olaraq elə sizin evinizdən mən Azərbaycan xalqına xoş gördük deyirəm. Hər vaxtınız xeyirli olsun. Allah Teala hər günümüzü çalğılı, oxumağlı, deyib güləli. Amin Allah. Musiqili eləsin inşallah. Qapın zəngi gəldi. Gedim görüm kimdir. Qonaq qonağı sevməz, ev gəlsin heç biri.
Şuşalı dağları başı dumanlı, kırmızı koftalı yaşıl tumanlı. Ay ay senetkar hoş gelmişsiniz. Deyirəm, valla ürəyimə damdı, birdən-birə Şuşanı oxudum. Öz-özümdən, ha, belə oxumadım, belə mızıllardım. Oxumaq deyəndə, maşallah, öz əli dolu gəlmişsiniz, ey. Eviniz eşiyiniz var olsun. Birinci dəfədir gəlirəm sizin evinizə. Sizin elə özünüzdə səmimi bir insansınız, Allah adamısınız. Allah köməyiniz olsun. Allah bu verişinizdən də çox xeyir versin. Amin. Öz sözünüzü deyirsiniz, həqiqətən. Bu da illərin təcrübəsidir. Təbii ki, burada birinci Allahın xeyir duası var. Qurban Allaha, bəli. Və sizin kimi dəyərli sənətkarlarımızın. Ürəyim istədiyi sənətkarlar buradadır. Mənim dostum Zavid müəllim, Altay qardaşım, Araz qardaşım və burada gözəl musiqiçilər var. Və gözəl bir komandanız var. Bəli. Sona da sizinlə bəli, bir yerdə, bəli, yəni burada bəli. Digər bizim... Rejissorumuz İlkin qardaşımız da bizimlədir. Qardaşımız da. Allah işinizdən çoxlu sizə xeyir versin. Amin. Təbii ki, bu elə bu sambalınızı da saxlayın. Elə sambalımızı da sizin sayənizdə qoruyacaq, saxlayacaq inşallah. İnşallah. Gəlin, keçin stolun ətrafından. İnşallah. Bunu alın əlinizdə də. Yoxsa vermirsiniz? Yox. Çox sağ olun. Bir sənətkar sağımda, bir sənətkar solumda. Mən əhval ruhiyyəm necə olmasın? Gözəl muğamımızı, musiqimizi, adətimizi, ənənəmizi aşılamalıyıq xalqımıza. Təbii ki, siz onu edirsiniz. Mən də bizlə bu verilişi açmaqda məqsədimiz odur ki, elə sizin davamçılarınız olaq. Həqiqətən çox xoş oldu evinizdə olmaq və burada mənim dostum, sənət yoldaşım, həm iş yoldaşım Zabit Nəbzadə də illərin xanəndəsidir, xalqımızın sevimli xanəndəsidir. Biz həm də bir yerdə çalışırıq, Milli Konservatoriyada. Nə gözəl, nə gözəl. Fürsətdən istifadə edib, bizim konservatoriyanın bütün müəllimlərini salamlayırıq və başda bizim rektorumuz Siyavuş Kərimli. Biz də salamlayırıq, zəngimiz çalındı. Qapını görək qonaq, kimdir gələn? Qonaq Allahın verdiyi nimətdir. Görək kimdir? Xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Necəsiniz Aytən xanım, necəsiniz? Çox sağ olun, siz necəsiniz? Təşəkkür edirəm, siz necəsiniz? Yaxşı olun. Maşallah olsun, maşallah olsun. Mən illərdir sizi görmürəm. Amma vallahi billahi, dedim bu. Görəsən, bu Narma Nazik xanım kimdir? Allah sizi var eləsin. Çox sağ olun, İlham əlim. Sağ olun, siz necəsiniz? Təşəkkür edirəm. Verilişiniz xeyirli olsun. Amin. Uğurlu olsun. Amin. Maşallah, gözəl qonaqlarınız var. İnşallah inanıram ki, tamaşaçılarımız da zövq alacaq. İnanırıq. İnanırıq. Getdik. Gedək. Buyurun. Təşəkkür edirəm ki, bax, belə gözəl sənətkarlarımızla, görkəmli sənətkarlarımızla bir efirə mənə də dəvət eləmişsiniz. Əlbəttə, onların yanında əyləşməyin özü belə qürurdu, şərəfdir. Çox sağ olun. Təşəkkür edirəm. Siz ki, bax, bu cür... Allah xoşbəxt eləsin. Biz elə bir yerdə çalışırıq da, indi bir yerdə də efirə çıxmalı yox. Əlbəttə ki. Bu gün, maşallah, Milli Konservatoriya müəllimləri hamısı İlham müəllimin evində qonaqdır. Aytən xanım da bu il. Buradan da təbrik edirəm. Amma mən elə də bilirdim ki, Aytən xanım həm də opera balet teatrıdır. Bəli, artıq 14 ildir ki, opera balet teatrında çalışıram. Həm də müəllim olaraq işləyirəm. Halal olsun. Həm pedaqoq, maşallah, yanımdakılar hamısı. Aytən xanım da həqiqətən bizlə bir yerdə çalışır və çox da çalışqan bir xanımdır. Həqiqətən mənim xoşuma gəlir ki, bu insan... Bəzən mən məhətlər qallam ki, bu nə tər çatdırır belə bu. Bu enerji bu hardandır. Həqiqətən, uğurlar arzuluyuruq. Həmizə o da böyüyün, kiçin yerin bilən bir xanımdır. Ona görə də həmişə də onun, yəni, bilirsiniz nə tərdir? O insan ucalır ki, o özündən böyüyü sənətdə, həyatda əgər o görə bilirsə, yəni ona qiymət verə bilirsə, valla bu böyük bir şərtdir. Qapının zəngi basılır. Görək kimdir? Thank you.
Nisan. Benim güzel balam. Hoş geldiniz. Gel salam. Geç bura. Geç bura. Durun burada. İndi bu dəqiqə. Gel bura. Gel bura. Gel bura. Abala. Ev yiyəsi sənə dedi ki keç. Hay. Vüsal Ramizoğlu. Gözəl bizim dəyərli nəfəs alətləri ifaçısı. Və onun balası. İbrahim Gül. İbrahim Gül. Nə gözəl. Maşallah, maşallah. Allah saxlasın. Sağ olun. Ana, de görüm. Atan yaxşı ifa edir, yoxsa sən? Atam yaxşı ifa edir. O da dünən mən. Mən istəyirəm. Mənim əziz qardaşım, səni salamlayıram. Xoş gördük. Həmişə sənin bu ünvanına xoş günlərə gələk. Sən hansı proyektdə varsansa sevilirsən. Səni bütün xalqımız çox sevir. Həqiqətən sən dəyərlisən bizim üçün. Xoş oldu bu günləri. Mən də bu sənin verilişində iştirak eləməyim. Xətirin əzizdir dünyalar təşəkkür qədər. Təşəkkür edirəm. Uğurlarınız bol olsun. Daimi sevilirsiniz. Həmişə bax belə də sevilirsiniz. Və xoş oldu məni belə dəyərli sənətkarların biri də dəvət edəcək. Gözəl sənətkarlar var burada. Sizi bağrıma basıram. Mən də sizi bağrıma basıram. Balanı da özünü də. Xoş gəlmişsiniz. Keçin. Mən hər bir şeyə diqqət edirəm. Mən girəndə torta baxdım, gördüm ki, evimin qonaqları. Qoy bunu izləyicilərimə də göstərim. Mən bilirəm ki, bunu Vüsal bəyin ailəsində bişirilib, xanımınız bişirilib. Mənim yoldaşım bişirilib. Və buradan öz adımdan və evimin qonaqları verilişinin adından sizə və xanımınıza öz təşəkkürümü bildirirəm. O gün olsun evladlarınızın xeyir işlərinə gələk inşallah. Mən bir adamı istəyirəm, bura dəvət edeyim. Qoy bir sürpriz olsun. Qoy bir dəqiqə, qoy sürpriz olsun. Mən qoy yığım bu adamı. Qoy görüm bir dəqiqə. Siz danışın, narahat olmayın. Rahat olun. Siz evinizdəsiniz. Axtardığın adam yəqin razında yaşayır. Yəni burada, buralıqdadır. O adamı da harada axtarsın? Yəni evinizin yanındadır, o yanına görə deyirəm. Ay, salam əleyküm. Oy, salam əzizim, salam. Nə var, nə yox, necəsiz? Yaxşıyıq, maşallah, maşallah. Bəzənmisən, düzənmisən. Belə qeyimli hardan gəlirsən, hardasan? Can, valla əzizim, elə bax, bu dəqiqə girmişəm içəri. Yenicə girmişəm içəri. Çəkilişdən gəlmişəm. Çəkilişdən gəlmişsən, əynini dəyişmə. Çünki sənin evimlə mənim evimin arası heç 5 dəqiqə deyil. Sən mənim canım, gəl sənə bir dənə sürprizim var. Tez ola gəl. Səni elə adamlar gözləyir buradakı. Gəl görəsən. Gəl, gəl elə gün orta yeməyini də burada yeyərsən. Gəl, oturarıq burada bacı qardaş çörək yeyərik. Gəl, dur gəl. Oy, nə sürprizim var. Gələnə qədər fikrim qalacaq orada. Əgər sürprizi indi dedimsə, ta sürpriz olmadı ki o. Sürpriz olmadı. Elə deyirsən, beləcə gəlim, Ayilhan. Elə beləcə gəl. Bax, necə çəkişdən gəlirsən, bilirəm ki, qəşək də qeyinmişsən, maşallah. Sırğalarından, ondan sonra boyunbağından bilir ki, əla qızsan, maşallah. Eləmi? Gəl, tez elə, amma tez elə. Kasımın olanından qopanında, daha mənim əzizimsən, daha nə deyim. Tamam, bu dəqiqə gəlirəm. Gəl, gəl gözləyirəm, öpürəm səni. Gəl, gəl həyatım, tez elə. Bu səs Çıxatel xanımın səsini oxşadı. Doğrudan. Elə odur da, odur. Yaxında olur. Dedim, bilirsən nədir? Sizi gördüm, açığı dedim ki, burada gözəl bir şiir deyil, məsələn, o muğamların içində, onun ləzzəti olmur ki. Deyirsən, deyişmə olsun burada. Göstəyəcə. Qapımızın zəngi vuruldu. Hə, qonağımız gəldi. Yığdım bu dünyanın malın dövlətin. Yığdım bu dünyanın malın dövlətin. Əlini açırdın, yüzə nə qaldı? Əlini açırdın, yüzə nə qaldı? Ayaq getdi, əl gətirdi, diş yedi. Baxmaqdan səvayı gözə nə qaldı? Baxmaqdan səvayı gözə nə qaldı? Nə qaldı, kimə qaldı? Baxmaqdan səvayı gözə nə qaldı? Nə qaldı, kimə qaldı? Baxmaqdan səvayı gözə nə qaldı?
Hoş gelmişsin. Ne haraydı? Beni kara nefes getirtmişsin bura. Ay İlham. Ay bacı. Heç kimi belə oxuya oxuya qarşılamamışdım. Vallahi ne güzel işini, sesini eşittim. Ne güzel oxuyorsun. Hə, yox, ben yaxşı oxuyuram. Ben hara oxuyuram? Ben oxuyanların yanında sudaşı bağada hiç göndermezler məni. Yok. Sadece zümzüm elədim. Məni oxudubsan, indi de özü oxuyursan. Senden sonra başlayıram da yavaş yavaş inşallah. Vallahi bilseydim, bilseydim hiç eve gitmezdim. Bilseydim elə birbaşa bura gələrdim. Ay, doğrudan sürprizdir. Böyle sürprizden harda var? Var oğlum, hiç var oğlum. Bu büyük sənətkarlar buradadır. Ne güzel, ne güzel, ne güzel. Vay, benim güzel Ayken olsun. Kızım. Gördün. Ay, Vüsal da buradadır. Hoş gördük hamınızı. Evet. Çok değerli musikçiler. Hamınızı hoş gördük. Necə sürprizdir? El adam biraz o tarafa. Ne güzel, ne güzel. Meymelerden üç meynamar, üçü de balam gimeli ya. Meymelerden üç meynamar, üçü de balam yemeli. Biri alma, biri heyva, biri nar. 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 Ama senin heyvana senin kanın bana bana ya. Ama senin heyvana senin nar men. İndi bildim yemeli sen yemeli. Ayda bir yol, haftada bir yol gelmeli sen gelmeli. Ayda bir yol, haftada bir yol gelmeli sen gelmeli. Sənətdəndəki heç bir əsər, acca muğamat oxuyum müxtəsər. Təsdif oxu, sözdə də yoxdur kəsər. Az qala bimar ola, qoyma muğamatın zıxar ola. Demeye sirdaşın ola. Sirrini demeye sirdaşın ola. Elə oturasan, diz dizə dəyər.
ruh ruha qarışa, könül könülə, baxış körpü ola, göz gözə dəyər. Elə danışasan, elə dinəsən, bir sirdaş anlaya, bir sirrini sən. Elə alışasan, elə sönəsən, qor, qor isidə, köz közə dəyər. Bir şair xəyallı dəm adam olan, cığat etsən varsan, bir də sən olan, ağlı kəmalına elətən olan, fikirlər toqquşa, söz sözə dəyər. Fikirlər toqquşa, söz sözə dəyər. Cabbar ne seyit olubdur yalan, yoktur tamam dəsgahı ya da salan. Musiqiyem olubdur talan, musiqimiz bassa bizlere yanar ola. Koyma uğama atımızı var ola. Kim ki həbəs çağır deyil qəzələyəm musiqiyə, kim ki həbəs çağır deyil, bütün ömrün yatıb aləmdə o bidar deyil. Nə biləc həng dəfi tağır neyin nayhavəsini, nə bilər kəvin güdəfi tağır neyin naləsini, nə də yol əhli məqama təxridar deyil. Əcəb o şəxsidir, ruhində qida musiqidir. Əcəb ol şəxsidir, ruhində qıda musiqidir, nə qəmi qüssəyə, nə dərdə giriftar deyil. Yoxdan vara varanlar vardan varar Allah'a. Yoxdan vara varanlar vardan varar Allah'a. Nurlu salavat deyər nurlu Resul Allah'a. Dili döner dolaşar dönmez la ilallah'a. Şehadetin bilmeyen imana tehdit gələr. Dünyanın mizanını əyər əli əyrilər. Qeyri-adi olanı anlamaz ki qeyrilər. Gəh divanə deyərlər, gəh danəndə deyərlər. Bəhlul kimi divanə, danəndə təh-təh gələr. Sultan Süleyman kimi göylərdən quş indirən. Fənanı fani bilib, ürəyindən ağlayıb gözündən yaş indirəm. Fənanı fani bilib, Mövlama baş indirəm. Cəmali Cəlaləddin Mövlana təh-təh gələr. Şah Mərdandan aldığın Şah Mərdanə söyləyər. Nəzmə çəkər kəlamı danə danə söyləyər. Yıqtadan alar gücün, vahidanə söyləyər. Çıxatır kimi şair, yox, yox. Bax, belə bir sənətkarlar cəhana təh-təh gələr. Cəhana təh-təh gələr. Əcəb ol,
şəxsidir ruhində qida musiqidir Nə qəmi qüsçəyə, nə dərdə giriftar deyil Kimdir o kəs ki demiş musiqi şeytan işidir Kimdir o kəs ki demiş musiqi şeytan işidir Hansına kestim o kez koy desin her gahı bilir Musiqi soltu çekip ruhu getirmiş bedene Musiqi soltu çekip ruhu getirmiş bedene Deyli bu hacıya bu söz onu billahi bilir Ay eman ah eman eman Ne kadar aşkımız ayı gül bana pünhan olacak Ne kadar aşkımız ayı gül bana pünhan olacak Aşık hal eylemeyi nece Yüreğim kan olacak Bəs haçan rəhm edəcək Bülbül biçarə gülmür Bəs haçan rəhm edəcək Bülbül biçarə Sen bana sevmeyi öğrettin. Evvelce sen bana sevmeyi öğrettin. Öğretmek bilirsen unutmak öğret. Atam ol, anam ol, müellimim ol. Sevdiğim sen bana unutmak öğret. Ne güzel gülürsen, gülmeye ne var? Bu dərdin əlacın bilməyə nə var? Ölmək asan işdi, ölməyə nə var? Sevdiyim sən mənə, unutmaq öyrən. Sən mənə əl çatmaz göyün qurşağı, mən sənə anasız ana uşağı. Unudan deyiləm bu yaxşılığı. Unudan deyiləm bu yaxşılığı. Sevdiğim sen bana unutmak öğret. Ne olar ki sen bana unutmak öğret. Ay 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 Könlüm ister göre ya yar yar Üç günden bir beş günden bir Thank you.
sayan Yaxından yaxın sen mənə doğmadan doğmasan ey doğmaz Karalayar gözümde ışıklı gülüyor Bircə gün yüzümə baxmasan ey Sevincin, sevincin, kenarın gemin Gözümde yanardı sahile gemin Ne sözümden bilmem ne sen benim Sen bana doğmadan doğmasan ey dost Ay dağma day, dağma day, dağma Ay oğlum oğlum baxa Məni yandırıb yaxa Sən ki bəxtimə çıxa Gülsən ay ömrüm benim. Gördüm vuruldum sənə Güzel gülüm gülsənə Bu qədər doğma mənə Kimsən ay ömrüm gülüm Gülistanımda gülşə Yazda açan ben öpüşə Bir-bir saçıma düşəndənsən ay ömrüm gülüm Cığat eləm sən neyim Sənə necə sevdiyim Dünyada tək sevdiyim Sənsən ay ömrüm gülüm Bu qədər doğma mənə Kimsən, kimsən ay ömrüm gülüm Gəlin itirməyə dostları qardaş On sizə çox deyən yaxın dost sevdaş Dostluq arasından bir kərpiz bir daş Uçurum aparır her saat her il Bizim dost titrən vaxtımız deyil Bir köyün həmdəmi tapana qədər Ya dedirinlər ömür dərbədər Dünyadan var dövlət gəlib gəl gədər Her şeyə göz yumub dosta etməyi Bizim dost titrən vaxtımız deyil Tutmursa xasiyyət, tutmursa yürək Havayı duzladım kəsməyə görək Dostun hər cəmrinə qatlaşıb gərək Olanın yaxşısına, pisinə qayıl Bizim dost titrən vaxtımız deyil Aman, aman Sənə bunu yoldum Dedim ona dəymə dəymə Bir gözənə bunu yoldum Dedim ona dəymə dəymə Həsətinə yoruldum Yandı canım ona dəymə Həsətinə yoruldum Yandı canım ona dəymə Gülüşlendi güldesin söz kimi her tarafa
kimi gülə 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 ay xanım sənə qurban olsun quş verin canım gülə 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 ay xanım sənə qurban olsun quş verin canım düşübdür sana beyni sevgilin yarım gözlerin alıp canını beyni aşık olmuşam dili beri düşübdür sana beyni ha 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 görüp heyranım vallahi sevgilim sensen, gözəl yar, ay qara qan, sarı göl. Burada bizim gözəl ansambl müşahidə elədi. Xilə instrumental ansamblı. Klarnetdə Fərid Fərəcoğlu, zərb alətləri Elxan, nağara Ceyhun, qarmon Zaur, sintezator Elgün, gitara Vüqar. Alqışlayıram sizi. Mən bu sualımı hər birinizə yönəldirəm. Həyat çarxının dayanan vaxtı da olur. Allah gecindən eləsin. Hər birimiz bu dünya ilə vidalaşacaq. Bugünə qədər öz sözünüzü demişsiniz şükür Allaha. Amma heç arzunuz qalıbmı ki, mən bu qədər yaşadım, amma nə isə ifa etmək istəyirdim, onu edə bilmədim. Fondda məsələn iki dənə dəstgah muğamım var, bir Mirzə Söyün seyyahım var, bir Zabıl seyyahım var. Vaxtında mənə dostlarım deyirdi ki, Cavir, bunların hamısını muğamları yazdır. Vaxt gələcək, vaxt gələcək. Sən yani yazdırmadığın hansısa bir muğam varsa, ona görə sən peşmançılıq çəkəsin. Həqiqətən düz deyirmişlər onu. Gərək o sənətdə, ümumiyyətcə, böyük insanların sözünə həmişə qulaq asasan. Amma təbii ki, bu da bir Allahın qismətidir. İndi kimin yazısında necə var, kimi, yani cavanlıqda biraz bilirsiniz, belə deyək də, toy şənlikləri çox olur, nə bilim, müəyyən həyatım görürsən ki, o tam yerinə otura bilmir. Nəzakət xanım operaya dəvət alanda mən də almışdım. Amma mən o vaxtı getmədim. Mənə çox dedilər ki, məsələn, belə nəsə getmədim də. İndi təbii ki, o da qismət. Qismət. Qismətdir, Allah. Amma arzulayırdınız da olasın. Hə, arzulayırdınız. Yox. Yəni, mən orada təklif almışam. Təklif var idi. Bugün onun peşmançılığını çəkirəm ki, ay, sağ olun. Kaş gedərdim, min bərəkət. Min bərəkət. Nə varsa o da göydə Allah, yerdə xalqımızın sayəsində olubdur. Mən həmişə Allahıma şükür eləyirəm ki, bir kasıb ailədə böyümüşəm, gəlmişəm. Mən Bakıya gələndə mən bir hərbi formada gəlmişdim. Yəni, mənim nə evim var idi, nə bir qalmağa yerim var idi, nə bir nəsə də belə çox çətinliklər çəkmişəm. Təbii ki, o da bizim Qarabağımızla bağlı olub. Mən, məsələn, səsimin ən yaxşı vaxtını mən Ağdamda olmuşam. Məsələn, 30 yaşında mən konservatoriyaya gəlib qəbul olmuşam. Mənim o 20 ilə 30 arası Zabit müəllim bilir. Yəni, səsin ən gözəl devridir, belə deyək ki, yəni, işləy vaxtıdır. İstədiyin muğamda oxuyursan, sənə o belə nətər dərlər, o cavanlığın o sənə o enerjini verir. Amma yəni o müharibə ilə bağlı mən məsələn onu həyata keçirəmədim. Amma yenə də bugünkü gün çox sevinirəm ki, biz torpağımıza qovuşduq.
ve benim için yani hiç okumaz mesela böyle okumamı koyardım ama diyerdim ki benim vatanım o işgaldan azad olsun. Yani benim en büyük arzum buydu. Elə verilişimizin bu yerində isti-isti sözü veririk Respublikamızın əməkdar artisti Cabir Abdullayeva. Bedalam
çemen ey her açmen gözlerim canlarda ya gözlerim canlarda. Dünyası Arazın otayında. Şehriyarın dünyası Arazın butayında. Fizuli'nin dünyası hele eşkin hayında değiller dünya birdi. Dünyanın tayı mı da? Herkesin öz dünyası, dünyanın sayı mı da? İki cihanı canda bir eyledi nesil. Enel hak kelmesini sir eyledi nesil. Zalim dar ağacını pir eyledi nesil. Dar ağacı önünde şem sölüme can dedi. Enel hak diyen kese Kadir Sübhan dedi. İskender'in gözünde ebedi can göründü. Mehmet Şah Kacar'ın gözünde kan göründü. Sonunda ne İskender ne Süleyman göründü. Bendeye şahlık eden yaradana kul oldu. İnsanlık bir, din ayrı 72 dil oldu. Cansız yanan bir Şam'ın canlı dünyasına bak. En yumuşak bir üreğin kanlı dünyasına bak. Temannasız arının şanlı dünyasına bak. Bu dünyalar tezadlı, bu tezadlar zaruri. Bu zaruret değişmir. Sirdi yerin mehberi. Düz ürekli devenin hürgücü var, eğridir. Könüller var adidi, könüller var gayridi. Yer adamı ayrıdı, göy adamı ayrıdı. Tesevvür, hayal, hülya var hakikat dünyası. Musiki, ressam, logman var şeriyet dünyası. Dört kitap nazil etti bendesine yaradan. Oxu, cığat el öyrən, köməyin olsun Quran. Bu dünyanın savabı o dünyaya ermağan. Dünyaların dünyası ahiret dünyasıdır. Nasip olsa herkese o cennet dünyasıdır. Ay hiç var azabıma yazap vermedin ya. Beni kıskanmadı dehşete dünya. Bir ceya günümü de hiç vakit azabıma yazap vermedi. Məni qısqanmadın ya, dəhşətə dünya. Bir cəhəm yaram. Bir cəhəm günümdən qoymadın tam arzu mühlətə dünya. Dəli sevdalara
Dəli sevdalara saldı qamışımı, taladı könlümü aldı huşumu, qondurdu çirmə şahlı quşunu, məni şah elədiyin həsrətə dünya. Deyirsən dünya düzəlmir, dünyanı əydi adamlar. Allah yaradan dünyanın xətrinə dəydi adamlar. Ağına qara dedilər dünya dəyişdi rəngini, bulandırıb sularını boşaltdılar səhəngini. Samanı zamana yaptılar, saman uçtu, zaman öldü, insanlığı öldürdüler. Dediler ki insan öldü. İnsan, dünya, zaman, mekan, dolaştı dolaşık düştü, karıştırdılar dünyanı. Dünya dünyalıktan düştü. Yazık dünyanın düzeni, döndü dünya nağlana. İncimeyin ama. Bu dünyanın düzelmeyi, bu dünyanın düzelmeyi, kaldı dünya dağlana. Bu dünyanın düzelmeyi, kaldı dünya dağlana. Bir amir
Mənim, ağzınıza sağlıq. Nə gözəl burada aura yarandı. Nə gözəl söhbətlər, mahnılar, musiqilər. İnanın ki, mən bir aparıcı olaraq doymadım. Birincisi, yəni göydə Allahdır ki, o gücü bizə verir, o ruhu verir. Yəni sizin ocağınız da bizə bir belə o stimulu verir ki. Hə. Sonra sizin özünüzün münasibətiniz və burada mənim gözəl sənətkar dostlarım Allah hamısının canı sağ eləsin. Yəni burada bizim səmimiyyətimiz var aramızda. Aylar idi mənim təbim. Gəlirdi boğazımda. Buradan geri qayıdırdı. Neynədirsə vulkan kimi püskürdü bu gün. Əgər əysiyi var idisə də qoy tamaşaçılar da bağışlasın. Allah bağışlasın. Hər şey yaxşı oldu. İndi o suala Zabit müəllimdən də istəyirəm cavab alam. Gözəl bir deyimlə başladım bu suallara ki, hər kəsin çarxı gedir, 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 dayanır. Bu aksiomadır. Bəli. Vay o gündən ki, çarxı gedə-gedə sonra dala qayıda. Allah onu heç kimə qismət eləməz. Amin. O dala qayıtmaq pis şeydir. Bəli. Mən bir şeyə sevinirəm ki, nə yaxşı bu Abşeron kəndlərinin toyu vardı. O toylarda mən muğamların hamısını oxumuşam. Hamısını? Əgər televiziyan fondunda qalmayıbsa da, indi YouTube-lardan tapmaq olur onu. Nə yaxşı devirdə yaşayırıq ki, oxuduqlarımızı Allah ölənlərinə rəhmət eləsin, kim ki onları YouTube-a yerləşdirir. Amin.
YouTube kanallarında özüm bakıram görürüm ki Mürcə Hüseynim de var, Mahurum da var, Çağırgahım da var, Bayat Şirazım da var, Şurda var, Ras da var. Deməli bu 7 əsas muğamlardan 3-4'ünü oxumuşam. Bəli. Hansı qalıb arzunuz ürəyinizdə ki onu etməmisiniz? Arzudan arzu doğur. Bugün burada oturub nəyisə arzu eləsə sabahları ona da çatsaq. Sabah da başqa bir şey arzu eləyəcək. Ona görə də sən bizdən soruşmayın ki nəyi eləməmsən. Xalq artistisiniz. Siz artıq gözəl bir sənətkarsınız, pedaqoqsunuz. Zabit müəllimin nə qalıb burasında həyata keçirə bilməyir. İlham müəllim, mən bu sənətə gələndə gəlməmişdən qabaq. O böyük sənətkarlara baxmışam televiziya vasitəsilə. Və ələlxüsus Tarkamança o xanəndələrimizi müşahidə eləyəndə dedim, görəsən mən də bu sənətkarların yanında oturub oxuya bilərəm, məni müşahidə eləyə bilərlər. Bu arzularacan gəlib biz gəlib bura bu yara çatmışıq. Şükür, şükür. Mən bu sənətə həvəslə gələndə xalq artisti olmaq üçün gəlməmişdim. Bəli, bəli. Əməklər artistin, xalq artistin fikirləşməmişdim. Mən elə istəyirdim ki, qəşəng oxumağı öyrənəm. Allah qismət elə bu xalq arasında devlətimiz tərəfindən biz qazanmışıq onu. Ona görə də devlət başçımıza hər birimiz minnətdarıq ki, o anı bizə yaşadıblar və onu bizə qismət eləyiblər ki, biz o fəxri adı almışıq. Zabit müəllim, söhbətimizin bu gözəl yerində, şirin yerində sizdən bir gözəl ifa alaq, ondan sonra söhbətimizi davam etdirək. Xarımsan, durmuşsan dağlarla qoşa qardaşım Sevincim fərəhim iftixarımsan Durmuşsan dağlarla qoşa qardaşım Uzatdın elimi ellər yanıqda Alqış qudrətinə yaşa qardaşım Şaka başlıyor.
vətən deyə coşan ömrünü Şərəflə vurasan başa qardaşım Alqış qüdrətinə yaşa qardaşım Şərəflə vurasan başa qardaşım Alqış qüdrətinə yaşa qardaşım Alqış qüdrətinə yaşa qardaşım Alqış qüdrətinə yaşa Ayten xanım, eyni sualı sizə də ünvanlamaq istəyirəm. Bəs sizə necədir? Bilirsiniz, mən düşünürəm ki, əgər insan yaşayırsa, yaradırsa, bu arzular tükənməzdir. Amma mən şəxsən özümə aid demək istəyirəm ki, şükürlər olsun, şükürlər olsun. Bütün arzularıma çatmışam. Belə gözəl sənətkarlarla çiyin-çiyinə çalışıram. Dərs deyirik, deyək ki, operada çalışıram. Bütün arzularıma demək olar çatmışam. Amma bir, var, niyə yoxdur. İndi ora gəl, səmimi olaraq o etiraf eləmək. Səmimi olaraq o etiraf eləmək istəyirəm ki, bilirsiniz ki, mən artıq çəkiliydim. Və operada mən istədiyim obrazları, müəyyən obrazları. Mən sizi gördüm, tanımadım. Bəli, oynaya bilmirdim. Şükürlər olsun, Ərəb zəngi oynayıram. Deyək ki, Şah Sənəm oynayıram. Arıqlayandan sonra təbii ki, çəkim azaldandan sonra Şah Sənəm baş obrazdır. Ona görə Şah Sənəm oynayıram və ən böyük arzumdur ki, Leylini inşallah ifa eləyim, oynayım. O da ki, inşallah, əl çatmaz arzu deyil, inşallah ki, o da olacaq. Deməli arzunuzu ona da nail olacaqsa. Dediniz ürəkdə qalan, mən də ürəkdə qalanımı dedim. Maşallah, gözəl surətiniz var, Leyli. Çox sağ olun. Vallahi, i̇nşallah ki, o da olar. Yəni, hələ o olmayıb, onu... İnşallah, o da olacaq. Gözləri aldı məni Bu gece yar
Öldürdüğüm, öldürdüğüm bu sevginin yasında gelip dayanmışsan toy libasında. Benim özüm için darıxmasan da, benim sevgim için darıxacaksan. Benim sevgim bir gül idi, ter, ince. Söylemiştim soldurarsan der, ince. Sen sevgisiz sevgileri görünce benim sevgim için darıxacaksan. İnleyecek gah kemanın, gah neyin. Sevmirsen sen, sana nece sevdeyim. Çok olacak, çok olacak sevenleri, sevdiği. Benim sevgim için darıxacaksan. Çok deyirdim o deşkimi soyutma. Uyumayan sevgimizi uyutma. Unut cigateli, ama unutma. Unut cigateli, ama unutma. Sen benim sevgim için darıxacaksan. Benim sevgim için darıxacaksın. Ağladım göz yaşıma. Senin aşkın edindim, bu aşkın canım görmeyecek imam.
Senin aşkın edipdir, senin aşkın edipdir. Bu aşkın canı gör nece bilmem. Bu aşkın canı gör nece bilmem. Bu aşkın canı gör nece bilmem. Cığatel xanım. Mənim yaşadığım həyatdan, keçirdiyim ömür yolundan dolayı mən çox, həddən ziyadə çox arzularım rəyimdə qalıb. Yüzdən birinə çatmışam. Həm də olsun. O biri də bəlkə yüzü də əvəz eləyir, bilmirəm. Mənim bu dünyada qazancım, çapam, hamısı şükürlər olsun. İndi mən də bir açıq etiraf edeyim ki, yəqin siz də onu təsdiqləyərsiniz ki, vallahi kim nə qazandı şiirlə, nə inədi, nə inəmədi. Mən açıq etiraf edəcəm ilk dəfə. Mən də xalqın sevgisini qazandım. Doğrudan, indi artıq yaşımın elə vaxtıdır. Sənətdən mi, yaşdan mı bilmirəm. Nə idisə də, Allah mənim bütün çox şeyimi, hər şeyimi deyə bilmərəm. Çox şey aldı məndən, əvəzində mənə belə qaynar təb verdi. Fitri istedat verdi. Bəli. Mənim fanidən var dövlətimi aldı. Bilirsiniz də, mən varlı kişinin gəlini olmuşam. Bilirəm. Fanidən mənim nəyim var idi, varımı dövlətimi aldı. Onun əvəzində mənə baqidə sinəmin altına dünya mücəfəri, ruh mücəfəri bəxş etdi. Və mən də onun sayəsində xalqın sevgisini qazandım, şükürlər olsun. Düzdür, çətin yaşadım. Çox ağır, dəhşətli çətin həyat yolu keçdim. Keçməkdə də davam edirəm. Bu şair taleyidir. Şair yanmasa yazmaz deyib bizim dahi şairlərimiz. Nə biləyim, indi sənətlə bağlı, şeiriyyətlə bağlı qoy onu xalq desin, amma bircə dənə şeirin növlərindən, janrlarından bircə dodaq dəyməz yazmamışam. Ay, sabah, bu da bir arzudur da. Bircə dodaq dəyməz yazmamışam. İnşallah Allah nəsib edir onu. İnşallah o dodaq dəyməzi yazanda ilkin elə bizim verilişimizə Allah qoysa onu ifa edəcəksən. Vüsal. Mənim qardaşım, hələ gənc olsan da, indi mən təbii ki, yaşım bəllidir də, təbii ki, sənin də arzuların var. Həyatın hökmün bilmək olmaz. Sənin ürəyində hansı arzu qalır? Əslində, çox dərin bir sualdır bu sual, siz verdiniz, İlham əmim. İnsan nə qədər yaşayırıqsa, arzular təbii ki, var, tükənməzdir. Yəni, biz məsələn, arzu edirik ki, bu şeyimiz olsun, bundan sonra o olur, ondan sonra yenə istəyirik. Bu təbii normaldır, yəni yaşayırıqsa, bu belə davamiyyətdə olur. Amma bir məsələyə, məsəl üçün, heyfsilənirəm, peşmanam və onu, nəsəl müəmmələ çox yaşım yoxdur və onu indən sonra dedə bilməyəcəm. Niyə görə? Allah rəhmət eləsin, çox... Sənin nə yaşın var ki, qardaşım? Böyük sənətkarım, Zahid Sabirə batdı, klarnet ifası, onu hamı tanıyır. Allah onu rəhmət eləsin, bəli. Ona görə deyirəm ki, onu eləyə bilməyəcəm mən. Mənim bir arzum var idi, mən onunla çox yaxın olmuşam mən. Onu hamı bilir, Zahidin öz toyunu mən çalmışam. Mənim toyumu üzr istəyirəm, Zahidi, Feliyif, oğlumun xeyir işini. Yəni, çox yaxın olmuşuq, amma o qədər istəmişəm mən onunla bir 4 dəqiqə, 5 dəqiqə gəlib bir nəsə bir ifeliyim, xatirə olaraq qalsın. Da, internetdə, nəsə də, yəni, YouTube-da falan. Nəsə, alınmadı, amma çox, yəni, deyirəm, yaxın olmuşuq biz. Belə, biraz indi, rəhmətlikdə biraz vaxtı olmurdu, alınmırdı. Yəni, sabah belə, bir dənə ona peşmanam mən, heyfsilənirəm. Çox heyfsilənirəm ki, yəni, nəyəsə də indən sonra eləyə bilərəm, təbii ki. İnşallah. Amma bir dənə onu mən, arzum uydu. Türkiyədə bir klarnet ifadçısı var, onunla duetim olub. Amma bununla olmadı, hə. Yəni, bax, belə indi yaşayırıq, hələ ki, insanlıqda arzularımız var. Ya nəsib, ya qismət. Və mən bütün dostlarıma, dəzizlərimə də arzu eləyirəm ki, bu günə qədər tamamlaya bilmədiyimiz bəzi işləri inşallah bu gündən sonra tamamlayaq. Allah bizə imkan versin. Ona görə də, misal qardaşım, belə bir həyat qısadır, ömür fanidir. Bugünün işin sabaha saxlamayın.
kapının zengi basıldı. Hamımız burada yoksa ve bu vaxtı kim olabilir? İlham əlim, ben deyəsən bilirəm kimdir. Belki gidip karşılayaq. Necə ana? Deyin kimdir de, biz de bilək de, evimize gelen kimdir de. Sürprizim var da. Mənə? Bəli. Yaxşı, gidin. Durun. Durun. Gəlin. Buyurun, gedek görək kimdir. Vallahi böyle bir şey görməmişdim ben. Gəlin. Gedek. Ay Aytan xanım, sən Allah kimdir bunlar? Axı bu vaxtı bizim qapımız döyülməməlidir, bütün qonaqları çağırmışam. Bu benim size sürprizimdir, belə deyək. Ben sizi qonaq çağırmışam. Siz məni çağırmışsınız, mən də qonaq çağırmışam. Deməli, mənim qonağım özü də qonaq çağırır. Bəli, qonağın ay, qonaqları. Ay qurban olum, qonağa da. Onun qonağı. Onun qonaqlarına da. Allahın göndərdiyi qonaqlardır. Görək kimdir bu Allah, çox qəribədir. Ay maşallah, bəh, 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 cücələrim. Allah bunları saxlasın. Amin. Maşallah, maşallah, maşallah. Nə gözəl. Maşallah, Allah saxlasın. Bu uşaqlar mənim tələbələrimdir. Doğrudan? Bəli, indi biz ifa eləyəcəyik, görəcəksiniz ki, uşaqların nə gözəl səsləri var. Aytan xanım, sən Allah, olan budur, yoxsa yenə də yarısı qalır? Yarısı qalıb, yerləşdiyimiz qədər gəlmişik. Allah yüzümüzə baxıb ki, hamısı gətirməmişsiniz. Xoş gəlin, çox sağ olun, xoş gününüzə gələmişik. Gəlin, gəlin baca, gəlin. Ay, nə gözəl oldu. Vətən canlar fəda bu müqəddəs torpağına. Ey vətən canlar fəda bu müqəddəs torpağına. Zəfərim qürur verir dalğalanan bayrağına. Zəfərim qürur verir dalğalanan bayrağına. Şərəfin həm şöhrətin səs salıbdır. Ətir saçır xarı bugün, azadlığın nəğməsindən şadlanır ər ürək günü. Durdum, dumanla özüme bir kıyma kurdum. Keşke
Allah sizi var eləsin. Təşəkkür edirəm ki, dəvətimi qəbul elədiniz və əziyyət çəkdiniz, evimə gəldiniz və evimin qonaqları oldunuz. Və mən çox şadam ki, bugün məhz evimin qonaqları verilişindən bütün Azərbaycan xalqına öz salamlarınızı, mahnılarınızı, şeirlərinizi, ifalarınızı çatdırdınız. Mən inanıram ki, evimin qonaqlarına baxan izləyicilərim çox məmnun qaldılar. Amma mən izləyicilərlə sağollaşıram, deyirəm sağlıqla qalın. İnşallah görüşəcəyik Allahın köməkliyi ilə. Amma sizə isə deyirəm ki, sonda hərəniz gözəl birlikdə elə bir əhval ruhiyyəli ifalar edirsiniz ki, sonluğu möhrün siz vurursunuz. İnşallah. Necədir? Xoşunuz gəldi, onda mənə də alqışlayaq. Azərbaycanın səs salmalıdır. Musiqi ömrü qədər ömür arzulayıram. Xalq artı Zabit Nəbzadır. İlham qardaşım, evindən heç vaxt musiqi səsi əski olmasın. Respublikanın əməkdar artisti Cabir Abdullayev. Son zamanlarda getdiyim verilişlər arasında ən gözəli bu veriliş oldu. Çox təşəkkür edirəm dəvətiniz üçün. Uğurlar arz edirəm. Aytən Məhərəmova. Come on.
dəftərə ikinci dəfə ürək sözləri yazmaq şərəf oldu. Ruhum göylərdəydi bugün. Əminəm ki, tamaşaçıların da ruhu bu ifalarla, şeirlərlə və İlham qardaşımızın sevgiləri ilə saflandı, şad oldu. İlham, evin bax beləcə toy büsatlı olsun. Çıqatil. Mənim əziz və dəyərli qardaşım İlham, arzu edirəm ünvanına həmişə xoş günlərə gəlin. Klarnet ifaçısı Vüsal Ramizoğlu. Otayda durdu yar, boynumu vurdu yar, bir gazı bakmakla canımı aldı yar. Otayda durdu yar, boynumu vurdu yar, bir gazı bakmakla eklemi aldı yar. Leyla leyla leyla, söyle söyle söyle. Ona göre bu dostluğu kesmişem. Gel bak sen üzme sen gelin de bana çabuk.